Sonra bəy, Xəzərin statusunun bölünməsi Azərbaycana hansı formada təsir edəcək? Bu biraz geniş məsələdir. Yəni burada mən yəni müsbət və mənfi məqamlar görürəm. Müsbət məqamlar ondan ibarətdir ki, artıq bu məsələ çox uzanmışdır və ən müxtəlif formada regionun hegemon ölkələri, xüsusilə də İran və Rusiya Xəzərin statusu məsələsində razılaşmırdı və deyək ki, bu iki ölkə öz maraqlarını təmin etməyə çalışdığı müddətcə bu problem həll olunmurdu. Və bu da nəyə gətirib çıxarırdı? Xəzərin resurslarından və imkanlarından deyək ki, tam istifadə, effektiv istifadə edilə bilmirdi. Və bu deyək ki, statusla bağlı qərarın qəbul edilməsinin özü müsbətdir. Amma statusun özündə də qeyri-müəyyənlik var. Yəni çox fərqli bir mexanizm ortaya qoyuldu. Yəni bu indi hardasa müqayisənin aparılmasının özü çətindir. Çünki Xəzər nə göl oldu, nə dəniz oldu. Burada müqayisə aparmaq çətindir ki, məsələn, nə baş verdi əslində. Yəni Xəzərin səthi ayrı cür bölünür, ümumi sahə götürülür, Xəzərin altı ayrı cür bölünür. Yəni torpaq sahəsi Xəzərdə hərbi qüvvələrin saxlanması ilə bağlı mövqe tamamilə fərqlidir. Yəni region ölkələrindən başqa heç kim bura girə bilməz. Bu Azərbaycan üçün pis məqamdır. Məsələn, mənim prizmamla bu Azərbaycan üçün pis məqamdır. Çünki burada olan 4 qonşu ölkədən ikisi hansısa formada gələcəkdə Azərbaycana bir təzyiq edə bilər donanma üzərindən, deyək ki, Xəzər sahilləri üzərindən. Bu artıq baş veribdir. Yəni bu İranla Azərbaycan arasında bənzər konflikt zamanında yaşandı və Azərbaycanın öz ərazilərində neft hasilatı, neft araşdırmaları yəni apardığı zaman İran buna ciddi şəkildə hərbi formada etiraz etməyəcək göstərdi. Həmin dövrdə təbii ki, alternativ addımlar atıldı və Türkiyənin məsələyə müdaxiləsi ilə bu proses müəyyən qədər zəiflədildi, unutduruldu. Amma yəni bundan sonra artıq yəni hansısa formada Azərbaycana bu regionda dəstək ola biləcək başqa bir hərbi gücün olmaması şərtləndirilir. Bu təbii ki, söhbət tək Azərbaycandan getmir. Bənzər yanaşma həm Türkmənistana, həm Qazaxıstana da aiddir ki, hər üç ölkə, yəni Azərbaycan daxil olmaqla bu iki gücdən müəyyən təzyiqlərlə gələcəkdə üzləşə bilər, yəni risklər vardır. Amma buna baxmayaraq, bundan başqa Azərbaycanın əsas maraqlarından biri nədir? Azərbaycan ölkənin strateji, deyək ki, nəqliyyat mərkəzinə çevirmək istəyir, tranzit mərkəzə çevirmək istəyir və Azərbaycan uzun müddətdir çalışırdı ki, Qazaxıstanın, Türkmənistanın, Ermənistanın istehsal etdiyi neft-qaz, yəni Xəzər dənizinin altından keçməklə çəkilən kəmərlərlə Azərbaycan üzərindən daşınsın. Artıq bu kəmərlərin statusu və gələcəyi demək olar ki, tamamilə sual altına düşdü. Çünki yeni bu qəbul edilən, deyək ki, status qərarı ilə artıq yəni regionun bütün ölkələri məhz ümumi sahələrdən istifadə üçün razılıq verməlidir. Və Azərbaycan bu razılığı ala bilməzsə, təbii ki, növbəti dövrlərdə qeyd edilən o tranzit kəmərlərin çəkilməsi mümkünsüz hal olacaqdır və mən düşünürəm ki, ümumiyyətlə indilikdə bu məsələ hələlikdə tarixə, yəni bu fikir, bu ideya bir tarixə qovuşdu deyə bilərik. Gələcəkdə ola bilsin, situasiya yetişsin, Rusiya hansısa formada təzyiqlər altında qalsın, razılıq versin. Yəni, ümumiyyətlə götürəndə Rusiya Bakı-Tiblisi-Ceyhan, Bakı-Qars-Ərzurum və digər bu kimin layihələrin hər biri üçün müəyyən bir deyək ki, qıcıq mövqe sərgiləyirdi. Yəni, buna etiraz edirdi. Bunda təbii Rusiya prizmasından baxanda özünün haqlı səbəbləri var məsələdə. Amma yəni, Xəzər məsələsində daha aqressiv mövqe ortaya qoyma imkanı əldə etdi və bunun üçün hüquqi alətlər əldə etdi Rusiya. Amma digər bir tərəfdən baxanda isə artıq statusun müəyyənləşməsi hər öz sahəsində deyək ki, öz fəaliyyətini həyata keçirmə imkanı əldə edir. Yəni, yeni statusla bu ratifikasiyadan sonra təbii ki, olacaqdır. Bu ərazilər, yəni Xəzərin Azərbaycana düşən pay hissəsi birbaşa olaraq Azərbaycan ərazisi hesab olunacaqdır. Düzdür, Azərbaycan konstitusiyasında bu vardır. Yəni, Azərbaycan ərazisidir. Amma buna baxmayaraq, bu beynəlxalq yəni, qanunvericilikdə hələlikdə bu tanınmırdı. Yəni, çünki status yox idi. Artıq bu Azərbaycanın birbaşa ərazisi olur və məsələn, tutaq ki, zamanında səhv etmirəmsə, xatırlı Türkmənistanla Azərbaycan arasında kəpəz səhv etmirəmsə neft yatağı ilə bağlı böyük mübahisələr yaranmışdı. Artıq bu kimi mübahisələr aradan qalxır. Yəni hər öz sərhəddində öz işini, öz fəaliyyətini görə bilir və Azərbaycanın
bundan başqa müəyyən qədər düşünürəm ki, növbəti dövrlərdə artıq bu status probleminin həllindən sonra Xəzər üzərində deyək ki, Xəzər hövzəsi ölkələri arasında bu nəqliyyat daşımaları daxil olmaqla iqtisadi münasibətlər üçün bir deyək ki, daha sabit bir deyək ki, hüquqi baza formalaşdı. Ümumiyyətlə, dediniz ki, Türkmənistan, Qazaxıstan nefti Azərbaycandan keçməyində burada hələ ki problemdir. Yəni, bu Azərbaycan qarşı qərəzlidirmi? Yəni bu Rusiyadan birbaşa çıxarılırsa, misal üçün İrandan çıxa bilərmi? Yəni bu Yəni, bu qərəzli demək doğru olmazdı. Beynəlxalq siyasətdə qərəz deyilən bir şey yoxdur. Maraqlar vardı beynəlxalq siyasətdə. Bugün qeyd olunan ölkələr hansısa formada Azərbaycan üzərindən öz məhsullarını dünya bazarlarına təşrif edirlər. Amma bu, yəni, konkret olaraq boru kəməri, boru xətti ilə daşımaları deyil. Yəni, bu tankerlərlə daşımadır, o da məhduddur təbii ki və gözlənildiyi səviyyədə effekt vermir. Amma O ki, qaldı, yəni burada Rusiyanın İranı sərgilədiyi mövqeyə onların prizmasından haradasa məsələyə də baxmaq lazımdır. Rusiya bugün çalışır ki, yəni qərbə gedən bütün enerji dəhlizlərinə nəzarət edə bilsin. Rusiyanın çünki qərbə hər hansı bir bugün təhsil imkanları yoxdur, başqa təhsil imkanları yoxdur, iqtisadiyyatı yoxdur. Yəni beyin desən, insan kapitalı desən yoxdur. Güclü siyasəti yoxdur, qlobal dayaqları yoxdur. Rusiyanın bugün qərbə öz, deyək ki, o hegemonluq imitasiyasını qoruyub saxlama məqsədi ilə təzyiq alətlərindən ən əsası məhz enerjidir və enerji üzərindən təzyiq formalaşdırmaqdır. Bugün Rusiya ona görə çalışır ki, bütün formalarda, deyək ki, həm hətta məsələn tutaq ki, təkcə bu enerji sahəsində deyil, yəni bu beynəlxalq nəqliyyat daşımalarda tranzit xətlərinin keçməsi və s. məsələn Çin, Qazaxıstan, Rusiya üzərindən Avropaya daşımalar, eyni zamanda da dediyimiz kimi bu qazın, neftin daşımaları və s. bu Rusiya üzərindən nə qədər çox keçirsə, nə qədər çox pay burada Rusiyada olursa, o qədər Avropaya təsir etmə imkanı olur. Və eyni zamanda bu ölkələrin özünə də təsir etmə imkanı olur. Təsəvvür edin ki, Bakı, Tbilisi, Ceyhan Rusiya üzərindən keçir və yəni istənilən hər hansı bir vaxtda Rusiya kəməri bağlaya bilər. Bunu Avropa ilə münasibətləri pisləşəndə eləyər Avropaya təzyiq üçün, Azərbaycanla münasibətləri pisləşəndə Azərbaycana təzyiq üçün. Yəni, hər iki halda tərəflər zəmanətli bir infrastruktura sahib olmurlar. Yəni, Rusiya da bunu edərmi? Suallardan biri odur. Edər. Yəni, bu belə bir ölkədir. Yəni, bugünə qədər konkret olaraq yəni bir planlı strateji siyasət əsasında deyil, hər hansı bir fərdlərin idarə etdiyi bir hegemon ölkədir. Və bunu edə bilər. Yəni, İranla da Azərbaycanın ciddi maraq konfliktləri var. İndi mən bu məsələlərdə dərinə getmək istəməzdim. İran istənilən halda güclü Azərbaycan istəmir. Yəni, bu hər kəsə məlumdur, səbəbləri məlumdur. Yəni, bu baxımdan da İran da öz maraqlarını qoruyur. Yəni, onları biz qərəz... Bu ümumiyyətlə mən götürəndə, yəni, həm beynəlxalq iqtisadiyyatda, həm beynəlxalq ticarətdə, həm deyək ki, siyasətin özündə bu qərəzli, möhtəkir, yəni bu ifadələri qəbul etmirəm. O baxımdan ki, hər kəs öz dövlətinin vətəndaşıdır, öz dövlətinin maraqları var. Kiminin maraqları daha qlobal, daha böyük, daha deyək şovinistdir. Kiminin maraqları, məsələn, özünün gücsüzlüyü səbəbindən qaynaqlanaraq daha humanist, daha qonaqpərvər, daha liberaldır. Bəzi ölkələr də var ki, onlar üçün həqiqətən də dəyərlər daha əhəmiyyətlidir. Yəni burada yəni cəmiyyətlərin öz strukturundan asılı olaraq bir maraqlar formalaşır və bu maraqlar üzərində də təbii ki, bu kimi iqtisadi layihələr reallaşır. Təşəkkür edirik.